İlahi, qapısında oturmuşuq Ramazan şəhərinin. Həsrətlə qonaqlarıma baxırıq. Bəziləri əli dolu ayrılırlar bu aydan. Hədiyyələrlə gedirlər. Biz həmişəki kimi əli boş oturmuşuq qapıda. Əlimiz boş, dizimizi qucaqlayıb həsrətlə sənin qonaqlarına baxırıq. Onlar da qonaq oldular bizdə. Yenə Ramazan ayı keçdi, biz əli boşuq. Amma mən narazı deyiləm, ilahi. Mən narazı deyiləm. Sənin mənim kimisinə bəndəmdir deməyin sənə yaraşmaz. Mən başa düşürəm. Sən özünü kirlədənməzsən mənimlə. Sən özünü mənimlə kirlədənməzsən. Mən səni başa düşürəm. Yaxşı çıxmaz sənin mənə deyəsən, bu da mənim bəndəm. Əli əleyhissalama da deyəsən bəndəmdir, mənə də. Yaxşı çıxmaz. Bəli, mən sənə yaraşmıram. Mən bunu bilirəm.